Biri uduzur, biri udur, sanki qumarıdır dünya. Birinə kədər bəxş edir, o birinə yarıdır dünya. Biri uduzur, biri udur, sanki qumarıdır dünya. Birinə kədər bəxş edir, o birinə yarıdır dünya. Soruşma məndən daha, nə dərddir bu, nə haldı? Artıq olanlar oldu, məni qəmə dərdə saldı. Yarı əlimdən aldı, dostu əlimdən aldı. Gör necə bir vəfadır, bir etibardı dünya. Nə dərddir bu, nə haldı? Biri uduzur, biri udur, sanki qumarıdır dünya. Birinə kədər bəxş edir, o birinə yarıdı dünya. Birinə kədər bəxş edir, o birinə yarıdır dünya. Olsa da dünya şirin, bil o qədər zəhərdir. Bir üzü sevincilidirsə, bir üzü qəmdi kədərdir. Səni çalış aldatmasın, daxili eybəcərdir. Zahiri bərbəzəkli, cazibədardır dünya. Hər şeyinlə yaxşısı, biri uduzur, biri udur, sanki qumarıdır dünya. Birinə kədər bəxş edir, o birinə yarıdır dünya. Birinə kədər bəxş edir, o birinə yarıdır dünya. Zahilə dünya gərək, möminəsə ahirət. Sonda qiyamət günü bəlli olar aqibət. Mömin olan kəs haram, şeytan aparmaz ləzzət. Zahil üçün genişdi, möminə dardı dünya. Daxili eybəcərdi. Biri uduzur, biri udur, sanki qumarıdır dünya. Birinə kədər bəxş edir, o birinə yarıdır dünya. Birinə kədər bəxş edir, o birinə yarıdır dünya. Hər şeyindən yaxşısı, təmizi o dünyadadır. Əməllərimizi ötən, tərəzi o dünyadadır. Gördüyün hər bir işin əvəzi o dünyadadır. O aləmlə bağlıdır, əlaqədardır dünya. Möminə dardır dünya. Biri uduzur, biri udur, sanki qumarıdır dünya. Birinə kədər bəxş edir, o birinə yarıdır dünya. Birinə kədər bəxş edir, o birinə yarıdır dünya. Hər kim eyləsə icra Allahımın əmrini, ruzu qiyamət günü verər ilahi əzrini. Fanidir dünya rəhim, bil canıbın qədrini. Neçə-neçə insanları nakam apardı dünya.